İndi mal da at da ağırın gelip senin. Kör kör gör gör. Sana gör indi bu emele gelir gelmez. Bu kadar yağışın kavağında gerek bu saat diz boyduluydu bu. İndi yok takı. Bir karış yok bak bunu ya. Bu yağışı bak sudur bak sağırın gelip sudur. Dikel takıl yok. Ağstafada hektarlarla taxıl sahəsi fermerlərin büdcəsinə gəlir yox, zərər vermiş olacaq. Bunun səbəbi bəlli olmayan heyvan sürülərinin sahiblərinin gecə vaxtı taxıl sahələrindən otlaq kimi istifadə edərək ərazini məhv etməsidir. Rayonun Dağkəsəmən kəndindən olan 30 fermerin dağlıq ərazidə əkdikləri dəmiyə taxıl sahələri heyvanların tapdağı altında qalıb. Sahibkarlar bildirir ki, əkin sahələri ilə yaşayış məntəqəsi arasındakı məsafə 10 kilometr təşkil edir. Məhz uzaq məsafə daha çox çobanların və onların təsərrüfatının işinə yarayır. Fermerlər deyir ki, yaşıl olan taxıl sahələri dağlıq ərazidə heyvan saxlayan çobanların əkin sahəsinə qənim kəsilməsi ilə nəticələnir. Taxıl sahəsinə diqqət edəndə açıq aydın heyvanların izlərini, eləcə də bitkinin gövdəsinin kəsildiyini görmək olur. Hər bir hektara 350-400 manat arası xərç çəkdiyini bildirən fermerlər belə davam edərsə ili ziyanla başa vuracaqlarını deyirlər. Fermerlər bildirir ki, onlara əsas ziyanlıq verənlər yaxınlıqda olan ferma sahibləri, eləcə də dağlıq ərazilərdə alaçıq quraraq heyvan saxlayan çobanlardır. Ərazidə çəkiliş aparırdıq ki, fermerlərdən birinə məxsus taxıl sahəsinə bir sürü mal qaranın otladığının şahidi olduq. Belə olan halda fermerlər heyvanları ərazidən çıxarıb sahibini tapdılar, amma bu da vəziyyəti həll etmiş olmadı. Bəs sahibkara dəymiş zərəri kim ödəyəcək? Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirdilər ki, məlum məsələ ilə bağlı bir qrup sahibkar onlara müraciət edib, amma məsələ mülki olduğundan məhkəmədə həllini tapa bilər. Bunun üçün sahibkarlar mərkəzdən mütəxəssis götürərək dəymiş zərərin həcmini hesablayıb məhkəməyə müraciət etməlidirlər. Bundan sonra onlara dəymiş ziyan bəlli olan heyvan sahibləri tərəfindən ödəniləcək. Bax bu gördüyünüz nədir? Bu onda biridir ha. 10 bundan artıq qədər mallar var. Bölük bölük. Bax bu da hasta sahibkarın yeridir yazığın. Bax bu mallar ağlı harda kəsdi orada dostuyur. Bax bu da taxıl sahələridir. Bax. Bax gördüyünüz taxıl sahələridir. Bax bu mallar. Bundan da başqa onlarla belə mallar var çoxdur. Olmaz axı bunu otarmaq. Gəl Bax gəl gedək. Təmiz otarırsınız deyə. Bu maaşı onunla qarşılaşdırmaram, onunla otarırsınız. İndi sən ola bilsin, bu sənin əmin oğludur. Mənim oğlum yox, bir dəqiqə gedək, mənim olacağım bax bu andadır, bax dərənin başında. Ay kimin nə idi? Sən bir gün girdi, tana qardaş, mənim oğlum belə binəyim bir gün atdı bu üzə. Sənin ağrın gəlir, bax belə ziyan verir, bax. Belə bu günə salır bizim yerimizi. Birdən illə. Bir ildi, iki ildi biz buradan bir şey götürmürük. Verdi. Mən burada 2 hektar yarım pay torpağıdır. Qardaşımın, bacımın, həmmə oğlunun. Köməkləşib səhbişik. Kübrə zat daldım, vurdum. Bizə imkan vermirlər. Keçən ildə taxıl məhsul götürə bilməmişik. Bu ildə yenə gördüyünüz kimi mal otlayıb. Gəlirik, tuta bilmirik. Maşın ışığına görür. Qaçırlar, malı yığırlar budur. Bu vəziyyətdədir bugünkü gün bizim yerimiz. Məmmədovun anlayıq. Qardaş, bizim pay torpaqlarımı düşüb buraya. Bir iki ildir bizə imkan vermirlər. Kübrəsini alıb səpirik, ondan sonra toxum baha alıb səpirik. Bir iki bu quraq ilin qabağında yenicə Allaha şükür eləmiş ki, yağışlar yağdı. Məhsulumuz görürsünüz ki, azdan çoxdan əmələ gəlibdir. İndi biz də deyirdik ki, məhsulumuz olar, bax, indi də məhsula da imkan vermir. Heç olmadım desən, burada bir 50-60 hektar yerdi, əkin sahələri, hansı ki islahat zamanı əhaliyə paylanan torpaqlardır qanun şəkildə. Əhali də öz payı, bacı, qardaş yığılıb kollektiv şəkildə, bax belə əkiblər. Pay torpaqlarının böyründə yataqlar var, pay torpaqlarının böyründə gəlib talvar qurur, heyvan saxlayır, malqara saxlayır və bizim də belə nəticədə var məhsulumuz. Keçən il əlimiz boşda qaldı, heç nə, bir nə qədər pul xərcləmişdik, bu ildə yenə ondan da betərdir, gözünüz görürsünüz, göz, hər şey, bax mövcud göz qabağındadır.